Nazirlər Kabineti torpağın dövlət ehtiyacları üçün alınması barədə qərar verib. Bu barədə qərarı Başnazir Əli Əsədov imzalayıb. Qərara əsasən, Bakı şəhəri Qaradağ rayonunun inzibat ərazisində Ələt Azad İqtisadi Zonasının ərazisi qismində müəyyən edilmiş torpaq sahəsinin hüdudlara daxilində yerləşən xüsusi mülkiyyətdə olan 9 hektar torpaq sahəsi dövlət ehtiyacları üçün alınır. İqtisadiyyat Nazirliyi bu qərarın birinci hissəsində qeyd edilən dövlət ehtiyacları üçün alınan torpaq sahəsi ilə birlikdə Ələt Azad İqtisadi Zonasının ərazisi qismində müəyyən edilmiş torpaqların hüdudları daxilində yerləşən dövlət mülkiyyətinə aid torpaq sahələrinin Ələt Azad İqtisadi Zonasının səlahiyyətli qurumuna bir dəfəlik, əvəzsiz və daimi istifadə hüququ ilə verilməsi barədə təkliflərini müvafiq yer quruluşu planları ilə birlikdə Nazirlər Kabinetinə təqdim etməlidir.